Hərbi xidmət müddətində avtoxuliqanlıq edən sürücü. Bir müddət əvvəl patrulaz olaraq növbəti avtoxuliqan və avtoxuliqanlıq təbliğatçısı başlıqlı xəbərdə Əziz adlı şəxsin ölkə yollarında təhlükəli avtomobil idarə etməsi, digər hərəkət iştirakçılarına təhlükə yaşatması, avtoxuliqanlıq hərəkətlərinə yol verməsi, hələ bu azmış kimi bütün bu etdiklərini sosial şəbəkələrdə özünə məxsus hesablarda paylaşıb təbliğ etməsi haqqında xəbər vermişdik. Amma görünən odur ki, adətkar adətindən əl çəkməyib. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsindən patrulaza verilən məlumata görə 26 aprel tarixində gecə saat 01:32 radələrində Nəsimi rayonu Cavadxan küçəsi ərazisində 99BC181 dövlət qeydiyyat nişanlı Chevrolet Cruze markalı avtomobilin sürücüsü Məlikov Əziz Sultanpaşa oğlu əl eləcindən istifadə edərək avtomobili bir neçə dəfə fırladaraq asfalt örtüyü üzərində təkər izləri buraxaraq avtoxuliqanlıq edərək hadisə yerindən qaçıb. Həmin zaman sürücüyə saxla əmri verilsə də avtomobili saxlamayıb. Müxtəlif qaydaları pozmaqla hadisə yerindən yayınıb. Sürücü bir neçə gün axtarıldıqdan sonra 16 may tarixində yeri müəyyən olunub və məlum olub ki, sürücü hazırda hərbi hissədə hərbi qulluqdadır. Sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin 511.1.3-cü maddəsi ilə protokol tərtib olunub. O hazırda hərbi xidmətdə olduğu üçün iş hərbi məhkəməyə göndərilib. Hərbi xidmətdə olan sürücünün şəhərin küçələrində necə avtoxuliqanlıq etməsi barədə isə açıqlama verilməyib. Elcan Teymurlu, Gülnar Ələmdar qızı, Patrul AS.